Bakıda və Abşeron yarımadasında əvvəlcədən proqnozlaşdırıldığı kimi əsən güclü şimal küləyi axşama doğru bir qədər də güclənəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyində yaradılan qərargahdan CBC-yə verilən məlumata görə xüsusi təhlükəli hidrometeoroloji hadisə haqqında xəbərdarlıq öz qüvvəsində qalır. Bugün axşam dənizdə dalğanın hündürlüyünün 8 metrdən yuxarı olacağı, temperaturun 0 dərəcəyə dəyinəcəyi gözlənilir. Regionlarda isə axşam saatlarında yağmurlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır. Havanın temperaturu 3 dərəcə şaxtadan 2 dərəcəyə də isti, dağlarda isə 5-10 dərəcə şaxta olacaq. Yanvarın 18-də paytaxtda və Abşeron yarımadasında günortaya doğru şimal-qərb küləyinin mülayimləşəcəyi və temperaturun 3-5 dərəcəyə də artacağı gözlənilir. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmurlu keçəcəyi, günortadan sonra tədricən kəsiləcəyi proqnozlaşdırılır. Aran rayonlarında 4-7 dərəcə isti, dağlarda isə 0-4 dərəcə isti gözlənilir. Bakıda və Abşeron yarımadasında güclü şimal küləyi əsir və bu küləyin daha da axşama doğru daha da şiddətlənəcəyi gözlənilir. Yağıntılar bəzi ərazilərdə sulu qara və qara keçəcəyi gözlənilir. Temperatur 0-2 dərəcə isti təşkil edəcək. Yanvarın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Yağıntıların gündüz tədricən kəsiləcəyi gözlənilir. Bölgələr üzrə də hava şəraitinin yağıntılı keçəcəyi gözlənilir. Gündüz saatlarında yağıntıların tədricən kəsiləcəyi gözlənilir.